COP29 sesiyası çərçivəsində dünya dinləri Yaşıl Planet uğrunda şüar altında keçirilən dünya dini liderlərinin Global Bakı Samitinin iştirakçılarının Qarabağa səfəri başlayıb. Səfər çərçivəsində dünya dini liderləri işğaldan azad olunan bir sıra ərazilərimizdə olublar. Daha ətraflı məlumatı səfər izləyən əməkdaşımız Mələk İnqilablı verəcək. Mələk, hər vaxtın xeyir olsun. Buyur, səni eşidirik. Hər vaxtınız xeyir, Gülnar işğaldan azad olunmuş Ağdam şəhərindən salamlayırıq sizi. COP29 çərçivəsində dünya dinləri Yaşıl Planet uğrunda mövzusunda keçirilən dini liderlərin qlobal samitinin iştirakçılarının işğaldan azad olunmuş Qarabağa səfəri Füzuli Hava Limanından start götürdü. Xatırladım ki, samit iştirakçıları arasında dünya və ənənəvi dini liderləri, eyni zamanda nüfuzlu dini mərkəzlərin başçıları, dövlət və elm xadimləri var. Onlar Füzuli Hava Limanından sonra işğaldan azad edilən Ağdam şəhərinə doğru üst tutdular. Elə yol boyu qonaqların burada işğal dövründəki izlər, həmçinin aparılan rekonstruksiya işləri ilə bağlı müəyyən bir təsəvvürləri formalaşdı. Yol boyu bu işlərlə tanış olmaq imkanı əldə etdilər. Daha sonra isə qonaqların buradakı dayanacağı Ağdam Şəhidlər Xiyabanı oldu. Burada qonaqlara vətənin bütövlüyü uğrunda canından keçmiş şəhidlər barədə məlumat verildi. Onların əziz xatirəsi yad edildi. Növbəti dayanacaq isə Ağdam Cümə Məscidi olacaq. Ağdamdakı səfər başa çatdıqdan sonra isə qonaqların Qarabağın incisi Şuşaya səfəri nəzərdə tutulubdu. Bununla da Şuşa səfərindən sonra artıq qonaqların Qarabağa olan səfəri də başa çatmış olacaq. Bizim səhələlik buradan çatdıracaqlarımız bu qədər idi. Bizdən bu qədər, söz sizdədir. Çox sağ ol Mələk. Ətraflı məlumata görə qeyd edək ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Mələk İnqilablı idi.